Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirin ve mu'inu sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve ala ahli beytihi tayyibin tahirin el masumin siyyema bagiyetullahil azam ruhi ve ervahul alemin li turabi makdemihil fida. Selamun aleyküm ve rahmetullah. Aziz Müslüman bazı ve kardeşler, hamınızı salamlayıram. Biz keçən dərsimizdə Allahın vücudun, Allahın varlığın isbat edən bir neçə dəlillər haqqında xülasə olaraq danışdıq. Kəlam elmində alimlər, kəlam alimləri ki, bunlara mütəkəllimlər deyirlər terminolojide, onların özlərinə məxsus dəlilləri var Allah isbat eləmək üçün. Filosofların özünə məxsus dəlilləri var. Ürəfanın, ariflərin özlərinə məxsus dəlillər var, amma Qur'anın təkid etdiyi və bütün insanların dərdinə savadlı, savadsız, böyük, kiçik, qadın, kişi hamısına aid olan dəlil ki, Qur'an ona təkid edirdi, nəzm dəlilidir. Əlbəttə, filosofların dəlili çox möhkəm və əqli və fəlsəfi dəlildir. Heç bir irad və işğala malik deyil. Və ən möhkəm dəlillərdən biridir ki, gələn dərsdə onun haqqında da inşallah danışacaq. Amma o dəlil ki, bütün insanların dərdinə dəyər və bütün insanlar ondan bəhrələnib, onun vasitəsilə Allahın varlığını isbat edə bilər, o nəzm dəlilidir. Əlbəttə, keçən dərsimizdə biz təkid etdik və buna Qur'an da təkid edir və böyük alimlərimiz, o cümlədən Əllamə Təbatəbai buyururlar ki, Allahın varlığı insanlar üçün, necə deyərlər, aksiomadır, bədihidir. Açıq aşkardır. Allahın vücudunu isbat etmək üçün heç bir dəlil və argumenti ehtiyacı yoxdur. Lakin öz necə deyirlər, inancılarımızı dəlillə isbat etmək üçün də dəlillər vardır. Əgər bir nəfər istədi, bizə desin ki, hansı dəlilə əsasən Allahın varlığına inanırsınız, baxmayan ki, mənim üçün açıq aydındır, bədihidir. Ona mən eləyə bilərəm ki, bu dəlilin vasitəsi ilə başa salam ki, həqiqətən də Allah vardır. Yəni, bu mətləbi çatdırmaq istəyirəm ki, baxmayaraq ki, Qur'an məntiqinə əsasən böyük alimlərin fikrincə Allahın varlığı bədihidir, aşkardır, dəlilə ehtiyacı yoxdur, amma eyni zamanda dəlilimiz də vardır. Belə deyil ki, əgər bir nəfər bizdən dəlil istəsə, deyək ki, yox, bizim dəlilimiz yoxdur, belə deyil. Filosoflar özləri Allah isbat eləmək üçün bəzi dəlillər, ariflər və kəlam alimləri, mütəkəllimlər də özlərinə məxsus müxtəlif dəlillərə işarə ediblər. Mən istəyirəm bugünkü dərsimizdə nəzm dəlinin, necə deyərlər, təqririni, bəyanını siz əzizlərin nəzərinə çatdırım. Amma dəlildən qabaq təbii ki, insan gərək nəzmin nə olmağını bilsin. Yəni, bu aləmdə nəzm var, hər bir nəzmin nəzmə çəkənə ehtiyacı var, pəs bu aləmin nəzmə çəkənə ehtiyacı var. Bu burhanın, bu dəlilin xülasəsidir. Amma bunu izah etməmişdən qabaq iki məsələni gərək açıq aydın edək. O da budur ki, əvvələn nəzm deyəndə nə nəzərdə tutulur və ikincisi bu nəzmin, nəzm dəlinin hansı xüsusiyyətləri var və üçüncü mərhələdə nəzm dəlinin özünü biz izah edəcək. Böyük alimlər, o cümlədən müasir alimlərdən olan Ayətullah Subhani özünün İlahiyyə kitabında, Mühaziratun fil İlahiyyə kitabında buyurur ki, İnnə məfhumən nəzmi minəl məfahimil vazihəti lədəl əzhan. Nəzm o məfhumlardandır ki, o anlayışlardandır ki, zehinlərdin yanında, yəni bütün insanların zehni üçün açıq və aydın mənalara malik olan məfhumlardan biridir. Yəni, nəzm dəlili, yəni nəzmin nə olmağını bilmək üçün məntiqi tərifə ehtiyacı yoxdur. Məntiqdə də bizə deyirlər, əgər bir şeyin mənasız zehinin yanında açıq aydın olarsa, bunun tərifə ehtiyacı yoxdur. Nəinki ehtiyacı yoxdur, hətta bəzilər deyilir ki, bunu tərif etmək də mümkün deyil. Bəs buna əsasən, nəzmin nə olmağını biz bilirik. Əgər biz istəyək bilək ki, filan kitabxana nəzimlidir, hamı bilir ki, nəzmdən məqsəd nədir. Filan mədrəsədə olan tələbələr, şagirdlər nəzim intizama riayət edirlər, hamı bilir ki, bunun mənası nədir. Pəs nəzmin mənası bizlər üçün, biz insanlar üçün məlumdur. Pəs bu nəzmin mənası. Əlbəttə, qısa, necə deyərlər,
baxmayaraq ki, bədihidir, məntiqi baxımından şərhil usm isim deyirlər. Bu, yəni bu adı, bu kəlməni biz eləyə bilərik ki, şərhil usm kimi bir tərif verək. Adətən mən qeyd eləmişəm, Ağay Subhani də öz kitabında qeyd edir. Müxtəlif şeylərin arasında olan xüsusi insicam və xüsusi, necə deyərlər, ölçünü riayət etməkliyə nəzm deyirlər. Yəni bunların, yəni bir mürəkkəb olan bir şeyin əczaların arasında elə nəzm, intizam vardır ki, müəyyən bir hədəfi təmin etmək üçün bu əczalar sanki bir-birinə kömək edirlər. Bu nəzmin mənasıdır. Əlbəttə bunu hamımız bilirik nə olmağını. Bəs buna əsasən nəzm deyəndə, nəzm adətən və həmişə mürəkkəb və müəyyən hissələrdən təşkil olunmuş şeylər, necə deyərlər, barəsində istifadə olunmuş bir məfhuma nəzm deyirlər. Bunun üstünə çox dayanmayaq, nəzmin mənası demək olar ki, məlumdur. Amma nəzm burhanının, nəzm dəlinin hansı xüsusiyyətləri vardır? Adətən bizim alimlərimiz üç xüsusiyyətə işarə edirlər. Buyururlar ki, nəzm dəlili birinci xüsusiyyəti budur ki, asandır. Hamı üçün də istifadə olunasıdır. Biz də keçən dərsimizdə Quran ayələrini əsasən dedik ki, Quran bu dəlilə təkid edir və məqsədi də budur ki, Quran bütün insanlara aid olduğu üçün, bütün insanlara nazil olduğu üçün gərək Quran o dəlilə təkid etsin ki, bütün insanlar onlardan bəhrələnə bilsin. Bu baxımdan nəzm dəlinin birinci xüsusiyyəti budur ki, həm asandır və bütün insanlar üçün istifadə eləməyə malikdir. Amma ikinci xüsusiyyəti budur ki, dünən də işarə olundu, Allah Mutal Quranda bu dəlilə çox təkid edir və bu dəlildə, yəni bu dəlinin xüsusiyyətlərindən biri budur, bu dəlildə Allahın varlığı isbat olmaqdan əlavə Allahın alim və həkim olmağı da istifadə olunur. Yəni, əgər bir nəfər nəzm dəlilindən istəsə Allahın varlığını isbat etsin, Allahın varlığından əlavə Allahın iki böyük sifəti sübutiyyəsi də sabit olur. Allahın alim, elmli olması və Allahın hikmətli və həkim olması da isbat olunur. Bu ikinci xüsusiyyət, üçüncü xüsusiyyət də budur ki, nəzm dəlili yalnız və yalnız İslam dininə və yaxud da İslam dinində olan xüsusi bir məzhəbə aidiyyəti yoxdur. Biz digər dinlərə də onların mənbələrinə, qaynaqlarına müraciət etsək, görərik ki, Yəhud dinində, Xristianlıq dinində də nəzm dəlinə işarə olunmuşdur. Bu da nəzm dəlinin üç xüsusiyyəti. Amma nəzm dəlinin bəyanı. Ki, işarə də etdim dərsin əvvəlində. Bax, o nəzm dəlili əsasında biz necə edə bilərik ki, Allahın varlığını isbat edək? Çox xülasə və faydalı şəkildə. Bu aləmdə gördüyümüz, bu yaşadığımız bu aləmdə nəzm, intizam vardır. Bunu biz hissən görürük. Yəni, gözümüzlə görürük və təcrübədən də keçirdirik. Hətta nə qədər elm inkişaf etdikcə, bu dünyada, bu aləmdə olan nəzmin, intizamın nə qədər dəqiq olması da insanlar üçün, xüsusilə də alimlər üçün kəşf olunur. Nücum elmi nə qədər inkişaf etsə, münəccimlər bilirlər ki, həqiqətən bu aləmdə, necə deyərlər, ulduzlar aləmində, göy aləmində xüsusi nəzm intizam vardır. Təbiətşünaslar, təbiət elmində araşdırma aparan alimlər təbiətdə nə qədər incəliklərin olmağın günbəgün elm inkişaf etdikcə daha da dərk edirlər. Və həmçinin heyvanşünaslıqda, dəryaşünaslıqda və müxtəlif sahələrdə, yəni bu yaşadığımız aləmin insan hər bir hissəsində tədqiqat apararsa, o hissədə nə qədər dəqiqliyin olmağın dərk edər. İnsanın vücudunda da hal-hazırda həkimlər elm inkişaf edib, müxtəlif texnologiyalar inkişaf olub, kəşf olunub. Bunlar nə qədər inkişaf etdikcə insanın vücudunda olan incəliklər daha da dəqiqliyindən özün insanlara göstərir. Pəs birinci müqəddiməmiz bundan ibarətdir. Bu yaşadığımız aləmdə istəyir təbiət aləmi olsun, istəyir heyvanat aləmi olsun, istəyir insanın öz vücudu olsun. Bu aləmin hər bir hissəsində nəzm və intizam vardır. Bu birinci müqəddimə. İkinci müqəddimə bundan ibarətdir ki, hər bir yerdəki nəzm və intizam varsa, o nəzm, o intizamın bir nəzmə çəkəni vardır.
Bunu ərəb dilində nazim və yaxud da münəzzim deyirlər. Münəzzim yəni nəzmə çəkən, nəzim verən, nəzm o intizama salan. Bəs bu aləmdə nəzm o intizamın olmağı qaçılmazdır, danılmazdır. Və əqli baxımından da hər bir yerdə nəzm o intizam varsa, bunun nəyi vardır? Bir nəzmə çəkəni vardır. Bəs buna əsasən bu nəticəni alırıq ki, bu aləmin, bu yaradılış aləmin bir münəzzimi vardır, nəzmə çəkəni vardır. Onun da adını biz nə qoyuruq? Allahu Teala qoyuruq. Bəs bu dəlilə əsasən bu aləmin bir yaradanı vardır. Necə deyərlər, alimlərimizin dilində bəyan olunmuş birinci müqəddimə və ikinci müqəddimə və nəticədə Allahın varlığı isbat olunur. Keçən dərslərdə işarə etdiyimiz kimi Quranda bir neçə ayələr vardır ki, Allahın varlığını isbat edir nəzm dəlili ilə. O cümlədən mən işarə edirəm Bəqərə surəsinin 164-cü ayəsinə. Allah mutal buyurur, Əudu billahi minəşşeytanirracim, İnnə fi xalqis səməvəti vəl ərd, vəxtiləfil leyli vən nəhar, vəl fulkilləti təcrifil bəhr. Ayə biraz uzundur, mən necə deyərlər, cümlə-cümlə tərcüm edirəm. Allah mutal buyurur, həqiqətən yerlərin və göylərin yaradılışında, gecə və gündüzün gəlib getməyində, dəryada cari olub, üzən gəminin özündə, belə ki, insanlara fayda verir bu. Və ma ənzələllahu minəssəmai mimma və həmçinin Allahın göydən nazil etdiyi suda ki, fə əhya bihil ərzə bəədə məvtiha, yer öldükdən sonra Allah mutal suun vasitəsilə onu dirildir. Və həmçinin və bəssə fiyhə min kulli dabbətin, bu yer üzündə yaratdığı bütün heyvanatların hamısında və təsrifir riyahı və səhabil müsəxxər bəyinə səmai vəl ərd, həmçinin küləklərin əsməsində və yerlə göydə pərakəndə olunmuş buludların özündə ləayatin li qavmin yəqilun. Bunların hamısında nişanələr vardır əqil sahibləri üçün. Ona görə Allah mütəal əqil sahiblərinə xitab edib buyurur ki, əgər ağlınız varsa, yerin, göyün yaradılışında təfəkkür edin. Əgər təfəkkür etsəniz, hər bir şey insan üçün Allahın varlığını isbat edir. Elə bu baxımdan ərəb şairlərindən biri buyurur ki, şeirlərinin birində yazır ki, Lillahi fi kulli təhrikətin və fi kulli təskinətin şahidun. Allah mütəal üçün bütün hərəkət edən şeylərdə və bütün sakin olan şeylərin hər birində şahid vardır. Yəni, bunlar hamısı şəhadət verir ki, bu aləmin bir yaradanı vardır. Və fi kulli şeyin ləhu ayə tədullu ələ ənəhu vahidun. Bunların hamısı nəinki Allahın varlığını isbat edir, Allahın varlığını isbat etməkdən əlavə Allahın vahid, yeganə, bir olmasında isbat edir. Çünki bu aləmdə olan nəzm vahiddir. Vahid olan nəzmin bir nəzmə çəkəni olmalıdır ki, o da Allah mütəaldır. Quranda çoxlu ayələr var ki, sən dərslərdə işarə etdiyim üçün artıq mən onlara işarə etmirəm. Amma Nəhcül Bəlağədə, o cümlədən Tohid-i Müfəzzəl kitabında İmam Sadiq əleyhissalamdan da bir kəlama işarə edim. İmam Əli əleyhissalam Quranda qarışqaların həyatı barəsində, onların həyatında olan nəzm-i intizam, arıların həyatında və müxtəlif şeylərin həyatın bizlərə, necə deyərlər, onların həyatını, bizim nəzərimizi onların həyatına cəlb etdirir və buyurur ki, onların həyatında təfəkkür edin, təfəkkür etmək vasitəsilə edə bilərsiniz ki, bu aləmin yaradan olmağına inanasız və etiqad bəsləyənsiz. Məsələn, İmam Əli əleyhissalam xütbələrinin birində buyurur ki, Əla yənzirunə ilə səğiri ma xələq, keyfə əhqəmə xəlqəhi və ətqənə tərqibəhu və fələqə ləhu səmə vəl bəsərə və səvvə ləhul əzmə vəl bəşərə. Allahın kiçik yaratdığı məxluqatda insan təfəkkür etmir. Həzrəti Əli əleyhissalam buyurur ki, hətta kiçik məxluqatında Allah Taala necə onun xilqəti möhkəm etdi, heç bir nəqsi olmadan onu yaratdı, ona qulaq verdi, ona göz verdi, onda da özünə məxsus sümi yaratdı, dəri yaratdı, unzuru ilə nəmləti, fisi qəri cüssətiha. Belədirsə, Allah mütəalın yaratdığı o qarışqaya siz diqqət yetirin. Baxın, Allah dələ fil də yaradıb, dəvə də yaradıb, müxtəlif varlıqlar yaradıb. Hər birinin insan həyatında mütəaliyə etsə, nə qədər dəqiqliyin olmağın onlarda hiss edər. Bunlar hamısı göstərir ki, bunu yaradan varlıq
alimdir, həkimdir, qadirdir, həyidir. Allahın öz varlığından əlavə Allahın bir sıra sifat-ı sübutiyyəsi də isbat olunur. Həmçin İmam Sadiq əleyhissalam öz tələbəsi olan Müfəzzəl ibn Ömərə Tohuydi Müfəzzəldəki geniş bir dənə kitabdır, hətta Azərbaycan dilində də tərcümə olunub, orada bəzi mətləblərə işarə edir. İmam Sadiq əleyhissalam buyur ki, əvvəlül ibər və ədillə ələlbari cəllə qudsu Allah mütəalın vücuduna olan dəlillərin ilk öncəsi təhiyyədül aləm və təlifi əczai. Allah taala necə bu aləmi yaradıb, onu müxtəlif hissələrdən təşkil tapıb. Əlbəttə bu xütbələr uzundur, həddindən artıq çoxdur. Mən buna kifayətlənirəm. Bu dərsimizdə demək olar ki, nəzm dəlili tamam oldu. İnşallah gələn dərsimizdə filosofların dəlili olan imkan və vücud dəlilinə inşallah başlayacaq. Hamınızı Allaha tapşırıram. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.